Son 4 ayda Bakı və ayrı-ayrı rayonlarda ümumilikdə 16500 zeytun, badam, nar və tut ağacları əkilib. Salınan yeni yaşıllıqlar 35 hektar ərazini əhatə edir. 2018-2021-ci illər ərzində 1600 hektardan çox sahədə yeni aqrobağların salınması nəzərdə tutulur. Azərbaycana Türkiyə, İtaliya və İspaniya kimi ölkələrdən yeni növ daha məhsuldar zeytun tinqləri gətirilib. Bu növlər həm də iqtisadi cəhətdən səmərəli hesab olunur. İndi ölkədə 4000 hektardan artıq yaşıllaşdırma sahəsi mövcuddur. Yaşıllıqlar 6 istiqamətdə aparılıb. Aparılmış yaşıllıq ərazilərinin təqribən 2000 hektarından çoxu zeytun ağaçlarından ibarətdir, zeytun bağlarıdır. Həmin zeytun bağlarında kompakt salınmış bağlar bağ hissəsində 1 milyon 300 min ədəddən çox yüksək keyfiyyətli, Türkiyədən gətirilmiş ayvalıq və gemli sortlu zeytun ağaçları yetişdirilir. 2016 və 2017-ci illərdə biz artıq ağaçlar körpə olmağına baxmayaraq həmin ağaçlardan ilk məhsulda götürmüşük. Götürülən məhsuldan 160 tondan çoxu emal məqsədinə verilmiş və qalan hissəsini də 30 tondan çoxu isə toxum məqsədilə istifadə olunmuşdur. Salınan yaşıllıqların suvarılmasında duzsuzlaşdırılmış dəniz suyundan istifadə olunur. Xəzər dənizinin suyunun duzsuzlaşdırılması kompleksində bugünə dək 3 milyon kubmetrdən çox dəniz suyu qəbul edilib və bundan 1,7 milyon kubmetrə yaxın təmiz su əldə olunub. Bununla Ələt Salyan avtomobil yolu ətrafında yaradılmış tinglik sahələri suvarılıb. Damcılı suvarma sistemindən sistemləri qurulub və yəni son dərəcə effektiv və suya qənaət etməklə bundan istifadə olunur və bunun hesabına da siz hər halda Astara tərəfə və yaxud deyə Səlyan tərəfə, bu biri Qazax tərəfə gedəndə həmişə gördüyünüz o boz mənzərə yox, göz açan yaşıl mənzərələri görə bilərsiniz. Yəni bunun səbəblərindən biri də məhz Cənab Prezident tərəfindən tapşırılan pilot layihə kimi həyata keçirilən dəniz suyunun duzsuzlaşdırma zavodunun tikilməsi olmuşdur. Bundan başqa Səlyan rayonunun ərazisində fəaliyyət göstərən Şirvan kollektorunun suyundan da istifadə edilib. Buradakı suyun duzluluq faizi Xəzər dənizindəkindən azdır. Kollektordakı suyun təmizlənməsi üçün gündə 7000 kubmetr su əldə etməyə imkan verən İsrail texnologiyaları əsasında sistem qurulub. Pilot layihə gələcəkdə bu sahədə yarana biləcək istənilən problemi çevik həll edə bilmək gücündədir. Xəyali Əziz, Rüfət Ələkbərov, CBC.